7 prezidentin, ölkə prezidentinin şəxsi mühafizəsinə dəstək. Rusiyanın Alfa-Kobra təşkilatı kadrlarına yetişdirir. Bir sözlə 7 ölkə rəhbəri. Bu zarafat bir göstərici deyil. Və bununla da artıq real IQ daha çox tanınmağa başlayıbdır dünyada. Soruşanda ki, niyə real IQ? O deyib ki, real situasiyaları tətbiq edə biləcəyin IQ mənası. Bunu da praktikliyini təmin edir, dinamikası, sərtliyi. İndi biraz işlədir, siz biləklərdə görürsünüz ki, ağrı hardan gəlir. Qıraqdan baxanda çünki görsənmir. Biz hərbçilərlə, polislərlə işləyəndə də ilk baxışda onlar da bilmirlər, amma başa düşəndən sonra ağrını hiss edəndə insan hər şeyi çox gözəl başa düşür. Real Aikido tərkibində judo, sambo bir sıra döyüş elementlərini birləşdirdiyi üçün küçə üçün, özünü müdafiə üçün ən lazımlı formatını əmələ gətirir. Hal-hazırda bizim təlimlərimizdə güc strukturlar əməkdaşları da, polkovnik rütbəsinə qədər yer alan idmançılarımız da var. Hansı ki, həqiqətən də hərbi hissə komandirləri, rəislər və sair bu formada da var. Yəni, onlar da anlayırlar ki, bunun mahiyyəti nədir? İndi sizə bu qısa vaxtda bacardığımız göstərəcək ki, real Aikido prinsipi nədir və biz necə istifadə edə bilərik? Bizə lazım olan hissədən. O, 1 saat ərzində deyil, 30-40 dəqiqə nə göstərə biləriksə, onu başa salacaq. Qalanları təbii ki, uzun müddətli təlimlərlə əmələ gələn məsələdir. Məsələn, adi başlayaq zərbə hissəsində, məsələn, çünki formada zərbə gəlir üstümüzə. Digər Aikido üslubları adətən bu zərbədən sadəcə belə qaçırlar, formada üstülər və s. Real Aikido prinsipində üzərinə getmək deyə də bir şey var. Yəni, biz həm blok qoyuruq, həm zərbəni tətbiq edirik. Məsələn, bir. Zal şəraitində biz göstəririk ki, qarın nahiyəsinə, pres hissəsinə zərbəni vurdursa, bu kifayətdir. Amma küçə şəraitində, ekstremal şəraitində biz bilirik ki, aşağı nahiyəyə də zərbə endirə bilərik. 2 dəfəlik, bir sonra göstərə bu istiqamətdə. Bu hadisə elementdir. Blok və zərbə. Buradan real Aikido prinsiplərinə keçə bilər. Məsələn, zərbə və fırlatıb saldıq və kontrol. Mən rəqibi kontrolda saxlamışam. Bundan sonra buradan parmaqlarını götürüb qaldırdım. Saxlamışam. Qaldır. Saxlamışam. Götürdüm. Saxlamışam. Aydındır. Mən icazə verməyəm, çox tərpənsin. Digər əli boşdur. Təbii ki, mən boş tutsam, o mənə vura bilər. Amma mən onu sıksam. Bu artıq vura bilər. Bundan başqa. Saldım aşağı. Bir dənə ağrı prinsipi tutursa, yaxşı öyrənmişsinizsə, bu artıq sizdədir. Var, tutdu. İlk atladık, qoyduq. Bundan başqa. Göstərim. O, çəkdim bura. Saxla. O hamısı ağrı prosesində başlayır. Sənin də biraz travman var, üzüllü say, olacaqsan. Əziz ol. Deməli, saxlamışsan burada. Tam zərərsizləşdirmək. 1, 2, 3 və 4. Artıq orada boğulur. Üst başında araşdırdınız. Vurdunuz, getdiniz. Fırlattınız. Vurdunuz. Yəni bu real Aikido prinsipi bir dənə onu həmin o vəziyyətə salmaq və oradan da istədiyin formada idarə etmək. Mən orada sağ hissə hesablı qaldırıb salmaq. Qaldırıb salmaq. Çox şey göstərir. İndi keçirik ki, siz nəsə edə biləsiniz. Adi əlifbasından var. Tutaq ki, tub əldən bir sonra bunu başqa bayaq istədiyim ki, zərbə hökməni, real Aikido, realların da eləyən şeylərdən biri zərbələrdir. Əlimiz gəlir rəqibin kəmər hissəsinə. Digər əl zərbəni vurur və hücum xəttindən çıxıram. Burada dayanmır. Belə dayansam, ayağını qaldırsa, mənə vura bilər və yaxud da güləşçi olsa artıq elə önündə başlayacaq güləşməyə. Tutub da əldən. Çıxıram kənara, əlimizi qoyuruq kəmər hissəyə. Bunu niyə eləyirəm? Bunu belə eləyəndə onu qamət göstərəmir. İki əlin sirri nədir? Bükülür bu formada, bu bir də bükülür bu formada. Sağ əlim zərbəni vurur, sol əlim gəlir yapışır bədəndən ki, çox tərpədə bilmez. Tek sağ əlimlə gəlsin, icazə verməyə bilər. Zərbəni vuran kimi amma güclü yayınır və mən onun qolunu götürürüm. İndi burada qolunu götürmək yapalım. 1, 2,
Sağ əl gəlib dirsəyə. Və bu üstə. Çox adam qeyri-ixtiyari istəyir bunu götürsün və əli qaldırır. Zalda da ən böyük səhv onda olur. Zərbəni vurdur, sağ əllə dirsəyi aşağı basır. Bu qışı əlimdən aşağı səkilir. Daha sonra bunu burada bağlayır. Daha sonra qaldırdı. Daha apardı. Hara qədər istəyirsə apara bilərsiniz ağrı vasitəsində. Və yaxud da düşünürsə artıq yerə qoymaq lazımdır. Buradan salırıq yerə. Və yaxud da digər kontrol növlərinə keçə bilirsiniz. Burada saxlaya bilirik. Saxlaya bilirik. Götürə bilirik. Bloklaya bilirik. Bunlar hamısı növlərdir. Mən sizə göstərim ki, sadəcə olaraq təəssüratımız olsun. Bunu buradan eyni zamanda qaldıra da bilirik. Aydındır. Bunu buradan çekip yine zerbe vurup geriye de fırlayabiliriz. Yine fırlatabiliriz. İstediğiniz istikamete aparabilirsiniz. Şimdi size lazım olan size təlimsiz başlangıç olsun diye. Sağ eline sol elinizde tutun. Asistentler de kömək edecek size. Elimiz gelip kömək sesine. Bu bir ses. Zerbe. Sağ el. Dirsəyə basarak aşağı. Sol el yapışırsın. Buradan sonra ayağım gelir zaman ve yavaşça dəqiqə sarı bükülür. Bilək ise çiğ ne qırılacaqsa qırılacaq. Qismətində nədir? 1 2 və yaxud inversiyada yaptı. 5 dəqiqə, 10 dəqiqə arası bu kəndin tərkibini yavaş-yavaş güzel koyma alır. Hamı işləsin, biz sizə nəzarət edelim.